Almanyalı mütəxəssislər tərəfindən aparılan araşdırma koronavirusa yoluxmanın o qədər də asan olmadığını göstərir. Biqaz xəbər verir ki, virusoloq Hendrik Sterk həmkarları ilə birlikdə ölkədə epidemiyanın yayıldığı Heinsberg şəhərində yoluxanların mənzillərini araşdırıb. Mütəxəssislər mənzillərin qapılarında, kranlarında, digər səthlərdə, hətta ev heyvanlarının üzərində yaşayan virus təsbit etməyib. Beləliklə, virusun plastik və paslanmayan polad üzərində 7 gün ərzində yaşaya bilməsi haqda iddia təkzib olunub.